Məhəmməd Ovarir, Tətər rayonu Əsgər Ərkət sakiniyəm. Zərəkəndin bir də mənəm, bax mənə bugün bu vəziyyətdədir. Mənim 1000 manat pul ayrılmış. Evin içinə də girək, baxaq, nə avurdadır. Əşkiyyət dövlətimiz, dövlət başçımız pul ayrılmış, mənim 1000 manat pul verir. Bu evə 1000 manat düşür. Kətdə evdə elə adamlar var ki, evdə heç nə olmuyorsun. Ona 10.000, 15.000, 8.000 pul ayrılır. Mənim de evim bu vəziyyətdə bütün əşyalarım hamısı torpağın zirin-zibinin altındadır. Mağda gətirib 1000 manat pul ayrılırlar. Xahiş edirəm buna düzgün baxasınız. Dövlət başçımızın adına görə yaxşı qərar gətirən işlər görülür. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Bu belə olmaz. Dövlət başçımız bütün cəmaatın zərərini layiqincə layiqləndirmişdir. Amma bunlar yeyinti eləyirlər, səhv hərəkətlər eləyirlər. Baxın, buna 1000 manat düşür, yoxsa kətdə adamlar var ki, onun evinə heç nə olmuyordu, onu 10.000, 15.000 pul ayırır. Qardaş, Tərtər rayonu Əsgər Ərkət sakini, Allah verdi evlərdən. Hamımızın evimiz, bax bura yəni gələn də, məsafə saxlayaraq, yəni gələn şəxslərin buyurub hamısını çəkə bilərsiniz. Hamısının evi bu vəziyyətdədir, hamısının evi bu gündədir. Bu kətdə, deməli 15-16, bax bu vəziyyətdə, biri də mən hamımız içində olmaq şərtilə, bu vəziyyətdə zərər çəkmiş insanlar var. Qardaş, gətirib bizə 1000 manat verdilər. Ölkə başçımızın, gözəl prezidentimiz, Allah onun canını sağ eləsin. Bəli, bax, bizə o yardım kimi göndərdiyi pulu kətdə yaşayış olmayan evə, hətta evinin üstünə top uçub gedib 500 metr əyində düşən evə 15.000 pul yazdılar. İndi bu nədədir düzdür? Biz prezidentimizdən razıyıq, ölkə başçımızdan razıyıq. Qardaş, kimsə narazılıq var ölkə başçımızdan? Sağ olsun, Allah onun balalarını saxlasın. Yəni, qələbəni də qazandıq, ikinci vətən müharibəsində qalib gəldik, udduq. Sadə olaraq bizim haqqımızı taftalayırlar, bizim haqqımızı yeyirlər. Biz bununla bağlı deyirik, biz başqa nə istəyirik ki? Bunu ədalətli şəkildə bölsünlər. Prezidentin dediyi söz, ölkə başçının dediyi söz, sözdür. Hamımız razıyıq ondan. Amma sadə olaraq bəzi məmurlar, bəzi o, bilmirəm, iş aparaq qurumlar, qrup rəhbər, düzgün iş görmürlər, qardaş. Haqqımız taftalıdır. Bu iki söz var desin. Nəfiqə yığınlar. Mən Qasımov Süleyman, Seyboğlu, Əskifar kənd sakini. Mənim evim bu vəziyyətdədir, dağılıb. Amma faktiki evi dağılmayan, evində yaşayış olmayan adamlar küllü miqdarda 10-15 min kompensasiya aldığı halda bizə 1000 manat kompensasiya veribdilər. Bizim narazılığımız ümumiyyətlə, mən istərdim ki, aydınlaşdırsınlar görək adiyyat orqanlar. Bu işi kim aparır və bunun səbəbkarları kimdir? Bu dövlətin başçısının gördüyü işə xələl gətirən, kölgə salan, işi pozan şəxslər kimdir? Bəli. Bu iş aydınlaşdırmalıdır. Hal-hazırdakı vəziyyətdə, müharibə dövründə yaşayan bir respublikanın birinci şəxsinin görmək istədiyi işi kimlər pozur, kimlər ona kölgə salır? Mən Sadıqov Çingi, mənim də evim bu vəziyyətdədir. Yerli orqanlar gecəsi ilə vəsiqə toplayıb, dağılmayan evləri icraatının əli ilə toplayıb, vəsiqə toplayıb 15 min, 20 min pul veriblər. Bizə də gətirib 1000 manat pul veriblər. Mən də buradakı vətəndaşlardan fərqli olaraq mənimki laf belə gülməli, məzəli bir hadisə baş verir. Fövqəladə Hallar Nazirliyindən gələn əməkdaşlar və Tətər rayon icra hakimiyyətinə gələn nümayəndələr mənə həyətimə girən kimi mənə birinci sualları o oldu ki, elə ki, İsmail müəllim 2016-cı ildə dəyət düşən həyətinə top və evinə dəyən zərər bilinməsin. Videoda çəkiliş getməsin və onu hallandırma. Mən də dedim, minlərlə qəlpə var. Mən nətər seçimi bu 2016-da olub və nətər seçimi indiki müharibə baş verəndə olubdur. İndi bax, qalıb bunun üstündə mübahisə yanarım. Mənim də 4 körpə uşaq var evdə. Xırda-xırda hamısı 2 yaşından 6 yaşına kimi 4 körpə uşaq qalıb kulyonkanın içində. Gətirib mənə 1000 manat veriblər. Elə adamları var, heç bu qapısına heç nə düşməyib, 10.000, 8.000, 15.000 pul alırlar. Bax, bizim bu cırnavağımız, bizim bu narazılığımız cənab prezidentimizə, yəni şikayətimiz ondan ibarətdir ki, yəni xahiş edib bu müəyyən bir xüsusi nümayəndə göndərsin, bu hesablamanı, qiymətləndirməni xahiş edib düzgün aparsın. Mən Həsənov Zahir İlhamoğlu, Tərtər rayonu Əsgər Ərkət kəndi. Mən buradan cənab prezidentə səslənirəm, mənim də evim bu günə düşüb. Yəni kəndin başında da mənim də evim. Qardaş, gətirib burada geriyə ilə
Bu kətdə 180 dənə ev var. Bunun 16 nəfərindən gecə ilə ailəvi üzvləri, ailə üzvlərinin vəsiqəsini aftırar. Mənim də bir dənə tək özümün vəsiqəsimi aftırar. Gəlib həmin adamın evinə düşməyənə, evinə ziyan dəyməyənə 12 min, 13 min pulu verir. Gətirir madam 1000 manat pulu, heç mən də pulu çıxartmıram. Çünki bu məni ödəmir. Məni qan ilə, mənim şəxsi əşyalarım qırılır, mənim evim dağılıb, xaladı niyim qırılıb. Mən bunu kim alacaq mı? Mən burdan cənab prezidentə səslənirəm ki, cənab prezident, səndən çox xahiş edirik. Allah canını sağ eləsin. Bizə köməkli elədin, torpaqlarımızı aldın. Amma bu vəziyyətdə səndən sonrakı adamlar, 3-cü, 4-cü məmurlar burada yiyin tapar. Çox xahiş edirəm səndən bu işlərə baxasız. Mən Abdullayev abi, mənim də evim bu vəziyyətdədir. O qardaş dediyi kimi düzgün əməliyyat aparmayıblar. Biz bu gündəyik.